Orada biz 89'dan 2006'cı ile çan onda yaşamış olsak bizi kimse insan yerinde görmedi onda. En birinci her yerde ne çıksa en birinci bizim başımıza gelirdi. Kim yaptı bunlar yaptı diyirdiler. Çünkü bizim elimizde pasaportumuz yok idi. Adile Tursunova Merlin Şatının Heygristiyan şəhərində İri Axıskı Türklər İcmasının üzvüdür. Amerikan səsinə danışan Adilə xanım Özbəkistandakı Fərqanə pogromundan Rusiyanın Krasnodar əyalətinə köçdüklərini, lakin orada da adi vətəndaş xidmətlərinə məhrum olduqları üçün uzun illər əziyyət çəkdiklərini deyir. Adilə xanım kimi əksər Axıskı Türkləri Merlində 2004-cü ildən başlayaraq ABŞ hökumətinin qaçqın yerləşdirmə proqramı altında yerləşdiriliblər. ABŞ dövlətinin onlara yardım məqsədi ilə qaçqın proqramı başlatması ilə ömür boyu əziyyət çəkən, getdikləri heç bir yerdə istənməyən bir çox Axıskı Türklərin həyatı dəyişdi. Birləşmiş Ştatlarda onlar açıq qucaqla qarşılandı. Mən bir gündüm, bunların içinə düşdüm. Birinci gündən düşdüm Amerikanların içinə. Sağ olsun, hepsi çox iyi insanlardır. Çox mənə iyi davrandılar. Hepsi yardım etdilər. Yəni bu millətin nəyini sevdim? Heç bir zaman sənin üstündən gülməyirlər. Sən düz söyləyəmiyirsin, qandıramiyirsin, amma sənin üstündən gülməyirdilər. Rusiya da bizim üstümüzdən gülüyirdilər. Axıskalların Amerikada yeni həyata başlamalarına, buradakı həyat tərzinə uyğunlaşmalarına ilk yardım edən, əsasən burada yerləşən dini icmalar olub. Biz refüji olub gəldik. Refüji idik ki, dinləyirik, proqrama ilə gəldik. Biz refüji proqrama ilə ona görə bu bizə sahiblik edən onlar idi. Hər şeyimizi onlar şeydir. Onların arabaları idi. Bizləri misal sabah ilə hər günü o kolejlərə dil öyrətməyə, okula gəlirsin, yəni doktor appointmentına bir şeyə gezdirən uçuşlar idi bütün. Tursunovlar ailəsi ilə birlikdə digər qaçqınlara da yardım edən Canovazli Birləşmiş Metodist Kilsəsinin könüllü üzvü Betty Wilson deyir ki, yeni bir ölkəyə yerləşməyə çətinliklərinə baxmayaraq, bu ailələr Amerikaya gəlmələrindən məmnun idilər. My impression, if I remember, is that they were glad to be here. They were. Fikrimcə, onlar buraya gəldiklərinə görə xoşbaxt idilər. Təbii ki, yeni ölkəyə köçəndə uyğunlaşma zaman alır. Amma onlar yaxın ailə üzvləri ilə gəldikləri üçün bu, onların buradakı həyata öyrəşmələrinə yardım edib. Ancaq yenə də iş tapmaq, dil öyrənmək kimi narahatlıqlar da var idi. But I think there were probably anxiety about jobs and learning English and all that to get over. İndi fərqli bir mədəniyyətdə yaşayan Axıskallar burada öz adət-ənənələrini qoruyub saxlamağa çalışırlar. Onlar üçün həyat burada daha rahat olsa da, övladlarının məktəblərdə gördüyü tərbiyənin biraz yad olduğunu deyirlər və onların öz mədəniyyətlərinə sahib çıxmalarını təmin etmək üçün əllərinin gələni edirlər. Burada da hep ona çalışıyoruq ki, bir arada olub kendi dilimizi, ürf-adətimizi çocuklarımıza, çocuklarımız çocuklarına bunu devam ettirsin, yok olmasın. Amerika'nın təhlükəli yeri burada kaybolmak çok kolay. Buna baxmayaraq onlar Amerika'ya geldiklerine göre peşman değiller. Ama darıxdıqları bir şey varsa, o da arxada kalan qohumlarıdır. Heygristiyanla Əzizə Göyüşzadə, Amerikanın səsi. Gözüm yol çekiyor, gülmüyor yüzüm. Kime ne söyleyeyim, düşünme sözüm. Həsrətluq kər etdi, nə edim özüm, günəhsiz xalqıma belə edənlər, həsrətluq, həsrətluq, gənə həsrətluq.